Google Maps Azərbaycan xəritəsində Dağlıq Qarabağın sanki Azərbaycan tərəfindən işğal edildiyini göstərir. Asas media infonun yaydığı məlumatda qeyd olunur ki, Google Maps-da Azərbaycanın Dağlıq Qarabağ ərazisi Xan kəndi, Şuşa, Kəlbəcər, Qubadlı, Əsgəran, Minkənd, Ağdərə, Vəngli, Heyvalı və başqa bölgələrin adları Azərbaycan türkcəsi ilə yanaşı həm də erməni dilində qeyd olunub. Qeyd edək ki, Google Maps tərəfindən törədilmiş bu təxribat Azərbaycanın ərazi bütövlüyünə qarşı hörmətsizlikdir. Google Maps tərəfindən törədilmiş bu təxribatla bağlı fikir bildirən tarix üzrə fəlsəfə doktoru Faiq Ələşbərli Bakı xəbərə açıqlamasında deyib ki, Google Maps-ın rəhbərliyində çalışanlar arasında erməni əsirli şəxslər də var. Hətta onlara bir neçə dəfə Azərbaycanın xəritəsi göstərilib. Xəritə ilə tanış olanlar iddia edirlər ki, baş vermiş təxribatdan xəbərsizdirlər. Bu halsa onu deməyə əsas verir ki, həmin yerdə çalışan erməni pərəslərin rolu əsasında Dağlıq Qarabağın sanki Azərbaycan tərəfindən işğal edilməsi göstərilir. Azərbaycanın Dağlıq Qarabağı işğal edən ölkə kimi tanınması və ya işğal olunan ərazilərin adlarının erməni dilində yazılması ölkəmiz tərəfindən aparılan işlərin düzgün şəkildə qurulmaması ilə bağlıdır. Onu da nəzərə almaq lazımdır ki, bir çox məsələdə kəskin mövqe ifadə edilmədiyi üçün xoşagəlməz hallarla rastlaşır. İşğal altında olan torpaqlar geri alınmadığı halda bu cür təxribatların sayı durmadan artacaq. Ermənilər gah qondarma Arsaq bayramını qeyd edəcək ya da Dağlıq Qarabağı Ermənistan ərazisi kimi göstərəcək və yaxud da Azərbaycanı işğalçı ölkə kimi göstərəcəklər. Bizim tərəfimizdən həm siyasi, həm də hərbi sahədə daha kəskin addımlar atılmalıdır. Tarixçi alim onu da vurğulayıb ki, ermənilər öz məşhurlu işlərini görməkdə davam edirlər. Bizim mövqeyimiz daha sərt olmalıdır və Azərbaycan tərəfi nəhayət ki, sözdən əmələ keçməlidir.